İndi isə idman xəbərləri barədə. Boksçumuz Alfonso Dominguez Azərbaycan yığmasına ikinci medal qazandırıb. Tokyo Olimpiadasında qazancımız hələ ki 2 medaldır. Ümid edirik ki, irəliləyən yarışlarda medalların sayı daha da artacaq. İlk medalı bizə cüdoçumuz Irina Kinzerskaya qazandırdı. Xanım idmançımızın yarışdan sonraki təəssüratları bu cürdür. Irina Kinzerskaya'nın qazandığı bürünc medal Tokyo Olimpiadasında ilk olmaqla yanaşı, həm də bundan sonra mübarizəyə qoşulacaq idmançılarımız üçün stimul oldu. Cüdo yarışlarında son medal ümidimiz olan Irina, təsəlli verici görüşdə Çinli Huxinyana qarşı açıq üstün güləşərək fəxri kürsüdə yer tutdu. İrina'nın yarıştan sonraki təəssüratları bu cürdü. Məni dəstəkləyən, inanan, azarkeşlik edən və mükafat qazanmağımı istəyən hər kəsə təşəkkür edirəm. Çox xoşbəxtəm. Görüşdən sonra daha emosionallıydım. Olimpiadanın bürünc medalını qazandığımı və bunun nə qədər dəyərli olduğunu yavaş-yavaş hiss edirəm. Mənim üçün ən çətin və məsuliyyətli gün idi. Olimpiada digər yarışlar kimi deyil ki, bir aydan və bir ildən sonra da medal qazana biləsən. Bu yarış 4 ildən bir keçirilir, hətta bu dəfə 5 il gözləməli olduq. Ona görə də başa düşürdüm, Azərbaycana medal qazandırmalıyam, hər kəsi sevindirməliyim. Bugünü bir daha yaşamaq istərdim. Azərbaycan Milli Olimpiya Komitəsinin vitse-prezidenti Çingiz Hüseynzadə də ilk medalla bağlı fikirlərini bölüşüb. Çingiz Hüseynzadə Yaponiyada cüdo yarışlarında medal qazanmağın çətin olduğunu deyib. Biz ilk medalımızı olimpiya oyunlarında qazandıq. Mən bu münasibətlə bütün Azərbaycan idman sevərlərini təbrik etmək istəyirəm. Biz bir şey unutmamalıyıq ki, bu olimpiyada Tokyoda keçirilir, Yaponiyada keçirilir və cüdonun vətəni də Yaponiyadadır. Yaponiyada cüdo üzrə medal qazanmaq elə də asan məsələ deyil. Və bizim bugün Kinzinska bürünc medal qazanması da özü də çox böyük uğur sayılır.